Qazax rayonunun ərazisində yük maşını iki atı vuraraq öldürüb. Hadisə Bakı-Qazax-Gürcüstan avtomagistralının 474-cü kilometrliyində rayonun Qarapapaq kəndinin ərazisində qeydə alınıb. Havanın qaraldığı vaxt Bakıdan Gürcüstan istiqamətində buraxılış məntəqəsinə gedən tır qarşısına çıxan hər iki atı vuraraq yolun kənarına atıb və atlar yerindəcə keçinib. Hadisə gecə vaxtında baş verdiyindən yük avtomobilinin sürücüsünə cərimə tətbiq olunmayıb. Baş Dövlət Yol Polis İdarəsinin inspektorları akt tərtib etdikdən sonra sürücü yoluna davam edib. Şəmsdan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.